Teşekkür ederim. Çok sağ olun. Bu demektir ki, biz bugün bolluca doyunca klasik musiqiler dinleyeceğiz. Bugün könül dünyamızın nostalji hislere davet edeceğiz. Opera Balet Teatrının salisti Çınarı Hanım Şirin sayesinde. Hoş gelmişsiniz bu instrumental ensemble. Her birinizi yürekten sağlıyorum. Sizi davet edirik yerinize. Aslında şaşılar, izleyicilerimiz, hoş gördük sizin her birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Böyle nostalgiyadan ayrılıp hatırlayırıq. Mənim çok değerli sevdiğim bir müəllimim var idi. Şair publisist Famil Mehdi deyirdi. Sınan bir ürəyin sağalması bircə kəlmə şirin sözdən aslıdır. Səhralarda azanların taliləri qum üstünə düşən izdən asılıdır. Göz könüldən, könül gözdən asılıdır. Yəni göz görməsə könül sevməz prinsipinə söykənərək deyirdi şair. Bəli, samşaçlarım, əzləyəcəyərimiz bu deməkdir heç bir vədə. Ümumiyyətlə, tək əldən səs çıxmaz. Yəni, hər bir şey bu həyatda iki əlli olanda, qarşılıqlı olanda öz məzmununda və mənasında olur. O, belə dəyərli istəklərlə proqramımızı açıq elan edirik. Xoş gəlmişsiniz bizim bu dəyərli sizə təqdim edəcəyimiz proqrama. Musiqi qonaqlarımız bəlli oldu. Növbəti qonağımız haqqında gəlin mən yox, sizə təqdim edəcəyim sujet danışsın. Daha sonra bərabərimizi davam etdirəcəyik. Nizaməddin Şəmsizadə 1973-cü ildə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə daxil olub. 1978-1990-cı illərdə Azərbaycan Milli Elmlər Akademiyasının Nizami adına Ədəbiyyat İnstitutunda baş laborant, kiçik elmi işçi, baş elmi işçi kimi vəzifələrdə fəaliyyət göstərib. 1982-ci ildə namizədlik, 1990-cı ildə isə doktorluq dissertasiyaları müdafiə edib. 1985-ci ildən SSR Yazıçılar İttifaqının indiki Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. 1990-cı ildən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində elmi-pedagoji fəaliyyətini davam etdirib. 2002-ci ildə Tiflisdə Qafqaz Xalqları Elmlər Akademiyasının həqiqi üzvü seçilib. Elmi xidmətlərinə görə Akademik Yusif Məhəmməd Əliyev mükafatının laureatıdır. Heydər Əliyev və Azərbaycan Ədəbiyyatı kitabına görə Azərbaycan Respublikasının dövlət mükafatına layiq görülüb. Ədəbi proses 78, Ədəbi mübahisələr, Azərbaycan dialogiyası, Azərbaycan ədəbiyyatşünaslığı, Türk təfəkkürü məcrasında Hıçqıran Gülüşlər, Əli Nazim, Tənqidin Ədəbi Prosesdə Rolu, Azərbaycançılıq, Ədəbi Proses və Ədəbi Nəsil və s. kitabların, o cümlədən 250-dən çox ədəbi tənqidi elmi nəzəri fəlsəfi publisistik məqalələrin müəllifidir. Əsərləri 3 dildə tərcümə olunub. Nizaməddin Şəmsizadə Milli İdeologiyamız Azərbaycançılıq Nəzəriyyəsi haqqında ilk kitabın müəllifidir. Bəli, əziz tamaşaçılarımız, yenə təkrar üçün deyirəm, filologiya elmləri doktor, professor Nizaməddin Şəmsizadə də bugün bizim qonağımız. Hər şeydən öncə mən deməliyəm ki, o doğrudan da könül adamdır. Yəni, onun az öncə özünə də söylədim, dəyərli professorumuzun yazdıqları, danışıqları hər bir güclü bir cəmiyyətə və ilahi bir sevgiyə bürünür. Doğrudan da onun səmiyyətində də, sevgisində də heç bir bəzək yoxdur. Yəni, bu mənim uzaqdan, yaxından tanıdığım bir şəxs olaraq qənaətimdir. Xoş gəlmişsiniz, Nizaməddin müəllim. Şinarə xanım və dəyərli musiqiçilərimiz, hamınızı ürəkdən salamlayıram. Bizim xalq şairimiz Nəriman Həsənzadə deyirdi ki, istəyirəm biraz yatım, dincəliyim, ancaq sirkələyib oyan deyir taliyim. Mənə gəlir ki, ümumiyyətlə, yaradıcı insan belədir. O, həmişə istirahat eləyəndə də fikrən, zahirən oyaq vəziyyətindədir. Yəni, insanda dəyərli olan, hər şeydən dəyərli olan mənim fikrimcə könüldür. Amma Professor Şəmsizadə yazır ki, mən Zəlimxan müəllimlə qonşu olmuşam xalq şairinə. O özündən deməyi çox xoşlayır. Özündən misal getirir. Müəyyən kitablar köçür həm Zəlimxan müəllim. Mən yazmışam, yazıram və deyirəm burada da ki, bizim çox sevimli tamaşaçılarımıza, qədirli tamaşaçılarımıza ki, var qəlb, var ürək, var qəlb, var könül. Ürək qanı bədənə vurmaq üçündür. O bir elə bir ki, bir aparatdır. Qəlb sevmək üçündür. Könül arzulamaq və yaratmaq üçündür. Nisim verişiniz əslində arzulamaq və yaratmaqdır. Ona görə də siz iki gözəl şairimizdən misal gətirdiniz. Famil müəllim, Allah rəhmət eləsin, mənim dostumudur. Bugün də Nəriman Həsənzadə ilə demək olar ki, həftədə bir dəfə görüşürük. Xalq şairimizdən yaxşı misallar gətirdik. Məsələ burasındadır ki, Famil müəllimin şeirində belə bir söz vardır ki, qum üstündə iz, yəni adam üçün ən böyük, ən dəyərli bir şeydir. Və mən də belə bir fikir söyləmişəm kəlamlar kitabımda ki, meşədə azmış adam üçün it hürüşü simfoniyadan dəyərlidir. Yəni, meşədə azmış adama nə lazım? Sizdən simfoniyanı səhərəcən çalın, onun bir xeyri yox. Amma bir it hürəndə o bilir ki, orada insan yaşayır.
Hayatın əlamətləri çox müxtəlifdir. Yəni, həyat özü müxtəlif olduğu kimi. Mən sizə deyim, belə bir fikir də söyləmək istəyirəm ki, deməli, Allah təbiəti öz obrazı kimi yaradıb. İnsan mədəniyyəti özünə abidə kimi yaradıb. Və əslində, mədəniyyət cəmiyyətdə yaranmış təbiətdir. Yəni, mədəniyyətin gözəlliyi, kamilliyi bundadır. Doğru. Siz gözəl bir musiqi dinlədiniz. Bəli, çox doğrudan, çox birinci dəfədir mən canlı-canlı dinləyirəm Çinara xanım. Çox axıcı, məlahətli bir səsi var. O illərə aparır bizi, nə bilim, o illər bu illərdən mənə daha maraqlıdır. Yox, illər və tarihlər problemi var da. Hər yaşanılan illə tarih deyil, hər ömür tarih deyil. Böyük Alman şairi Heine deyir ki, ölüm həyatın son sözü olduğu kimi musiqi də incəsənətin son sözüdür. Yəni, musiqidən yuxarı heç nə yoxdur. Allah var, səma var, qeyr-adiliklər var. Yəni, o şeylər ki, insan zəkası duya bilər, o yer həqiqətləridir. Amma səmavi həqiqətlər var. Onu insan fəhimlə, vəhlə duyur. İndi vəh hər adamı verilmir, peyğəmbərlərə verir də. Amma fəhim hər insanda ola bilər. Yəni, qaydıran sizin giriş sözünüzə ki, könül adamlarında ən çox, ən güclü cəhət onların fəhimdə olmasıdır. Bəlkə də o yaradıcı insanlar üçün həmiş şamil eləyirlər bu fikri. Üzdə zahirən çox sakit görünürlər, amma bəlkə də qəlbində min bir tufan var. Hər halda belə başa düşdük ki, ürək gözdən çox şeylər, yaxşı şeylər çəkir. Nizaməddin mənim, çox yaxşı haldır. Çinara xanım, siz necəsiniz? Bir sizin də səhsiniz eşitləyəcəm. Çox sağ olun, təşəkkür edəm. Çox yaxşıyam və ilk öncə mən sizə dərin minnətdarlığımı bildirmək istəyirəm bu verilişə, gözəl verilişə məni dəvət etdiyinizə görə. Qeyd eləmək istəyirəm, bayaq oxuduğun romansı məşhur Azərbaycan bəstəkar və dirijoru Niyazi Tahizadə Hacıyevin Arzu romansı idi. Aydın, ümumiyyətlə, xüsusi rəğbət bəslədiyiniz romanslardan var, yoxsa hamısı eyni gözlə baxırsınız? Mənə soruşursunuz. Sizə soruşuram. Nizaməddin müəllim, susan aparır, yoxsa gətirir? Bizdə misal var, deyir, susmaq qızıldır. Amma elə yer var ki, orada danışmaq qızıldır. Baxır, harada susursan. Vətənin, millətin tarihi ilə bağlı, yaxud insanın şəxsiyyəti ilə bağlı yersiz sözlər olanda susmaq olmaz. Amma ümumiyyətlə, səbir yaxşı şeydir. Mən İncəsənət Üniversitetində kafedra müdür olanda stolunun üstündən yazıb qoymuşdum ki, dahinin dahidən böyüklüyü səbirlə ölçülür. Bunun da əsası var, misal var. Siz o misalı əgər vaxtımız çox getməzsə deyim. Bir böyük loğman, filosof öz şagirdini yetişdirir. Və axırda buna deyir ki, indi sən elə yetişmirsən ki, bu vilayətdə yasan qalmazsan ya mən, birimiz ölməliyik. Deyir, ona gəl belə eləyik, sən də zəhər hazırlar mən də. Bu böyük ustad zəhərin hazırlığı götürür, gəlir, gəlir. Bu tələbə gəlir, şirəşir ki, qoy mən ölümdə, mən heç nə hazırlamır. Bir keçəni qoyur, daşın üstə başlayır, doyacləməyə, səhərə qədər fikirləşməyə. O, böyük loğman gəlir, pəncərədən baxır ki, bu hələ qutarmıyor zəhərini düzəltməyə. Deyir, bunun zəhəri daha güclü olacaq, o tez öz zəhərini içir, özünü öldürür. Səbirli olsaydı, o görərdi ki, daşın üstündə keçəni döyür. Yəni, səbir çox yaxşıdır. Səbir, mən sizə deyim, səbir qalib gəlmək elmidir. Bəli. Belə fikirləşirəm. Masibətlərdir. O misal bir məşhur şeir var, indi yandan sizə deyirəm, deyir ki, ayrı vaxtı gülməyə nə var? Talih səni ağladanda gül görək. Ağladanda gül görək, doğrudan da çox... O vaxt səbir eləməkdir, yəni əsəbləşəndə səbirli olmaq çətindir. Və mən bir dənə söz deyim ki, bu yarazlıqla bağlı, amma buradan belə çıxar ki, hörmətli tamaşaçılar, mən öz əslində yazılarımda olan konsepsiyama qarşı çıxıram. Yaradıcılıq üçün səbir əlverişli deyil. Səbir filosof üçün, alim üçün, dövlət xadimi üçün olduqca lazım bir şey. Amma yaradıcı insan üçün ən başlıca cəhət ehtirasların coşmasıdır. Sənət ehtirasların coşmasıdır. Yəni, sakitliyi sevmir. Yox, məşhur Alman filosof Hegelin sözü var, deyir, ehtirassız dahiyana heç nə yaramır. Dünyada insanda olan ən böyük hiss mənim fikrimcə ehtirasdır, yəni insan ehtirasıdır. O ehtiras pafosa çevriləndə artıq sənət yaranır, sənətdə böyük pafos yaranır. Əslində, pafos ehtirasın bədii ifadəsidir. Bəlkə də ehtiras bir fiziyoloji anlayışdır, bir fiziki anlayışdır. Amma o ki, sənətdə çevrilir, məsələn, Köroğlu'nun üvertürasını dinləyirsiniz, görürsünüz, orada böyük bir
bəşəri bir ehtirası var. Bir insanın, bir insan qəlbində bütün dünyanın yaşada bilməsini ancaq ehtirasların diliyle sənətdə bəyan edir. Ay, nə güzel. Nizaməddin mənə bax danışdı, mənim gözümün önünə gəldi. Çox üzr istəyirəm musiqiçilərdən, musiqi istəmirəm. Çünki sizin səsinizin enerjisini daha çox almaq istəyirəm. Bax, bu söhbətlərin fonunda bir ağız nə ifadə edirdiniz? Yəni o mənzərəni, o tablonu da, tam göz önümüzə gətirmək üçün.